Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Anar Əliyev mərkəzdə yaradılmış şərait barədə dövlətimizin başçısına və birinci xanıma məlumat verdi. Bu mərkəzdə əhaliyə 164 sosial xidmət göstəriləcək. 117 işçi və 50 könüllünün fəaliyyət göstərəcəyi mərkəzdə gün ərzində orta hesabla 500-600 vətəndaşın qəbulu nəzərdə tutulur. Bütün xidmətlər bir pəncərə prinsipi əsasında təşkil olunub və Naxçıvan sakinlərinə rahat, operativ və əlçatan şəkildə təqdim ediləcək. Bu yanaşma müxtəlif sosial istiqamətlər, pensiya, əmək və məşğulluq, sosial müavinatlar, əlillik, övladlığa götürmə və digər sosial xidmətlərin vahid məkanda, şəffaf formada göstərilməsinə imkan yaradır. Mərkəzdə əlilliyi olan şəxslərin tibbi sosial ekspertizası, onların fərdi ehtiyaclarına uyğun reabilitasiya vasitələri ilə təminatı, eyni zamanda reabilitasiya xidmətlərindən yararlanmaları üçün ixtisaslaşmış reabilitasiya müəssisələrinə göndərişlərin rəsmiləşdirilməsi də olacaq. Dövlətimizin başçısı qabaqcıl beynəlxalq istehsalçı şirkətlərin məhsulları olan protezlərə də baxdı. Bu protezlər istifadəçilərə təbii fizioloji, sərbəst və təhlükəsiz hərəkət, müxtəlif səth və sürətlərə uyğunlaşma, eləcə də sosial həyata və əmək fəaliyyətinə daha sürətli inteqrasiya imkanı yaradır. Bu günədək 500-dən çox hərbiçiyə 620 yüksək texnologiyalı protez təqdim olunub. Həmçinin yüksək texnologiyalı reabilitasiya və tibbi sosial xidmətlər sayəsində müharibə ilə əlaqədar əlilliyi olan 300-ədək şəxs əvvəlki sağlamlığına qovuşub. Ölkəmizdə müharibə ilə əlaqədar əlilliyi olan şəxslərin yüksək texnologiyalı protezlərlə təminatı ilə bağlı işlər Nəcib fəaliyyəti ilə seçilən Heydər Əliyev Fondunun təşəbbüsü ilə başladılıb. Əlilliyi olan şəxslərə təqdim olunan reabilitasiya vasitələrinin çeşidinin sayı 57-dən 130-a çatdırılıb. Bu il ərzində əlilliyi olan şəxslər 300 minədək müxtəlif növ reabilitasiya vasitələri ilə təmin edilib. Dövlətimizin başçısı Nazirliyin inklüziv mərkəzlərinin benefisiarları tərəfindən hazırlanmış bədii oyma, xalçaçılıq, dulusçuluq, təsviri incəsənət, vitraj, floristika və digər sənət istiqamətləri üzrə əl işlərindən ibarət sərgiyə baxdı. Həssas qruplardan olan şəxslərin yaradıcılıq potensialının üzə çıxarılması və iqtisadi fəallığının dəstəklənməsi məqsədi ilə yaradılmış dostart.az portalı vasitəsilə həmin əl işlərinin onlayn satışı həyata keçirilir və bu təşəbbüs onların əmək bazarına inteqrasiyasına mühüm töhfə verir. Prezident İlham Əliyevə Naxçıvan Regional İnformasiya Mərkəzinin bazasında yaradılması nəzərdə tutulan Naxçıvan Dost İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzinin layihəsi də təqdim edildi. Hazırda əlilliyi olan şəxslərə 13 istiqamət üzrə göstərilən sosial bacarıqların inkişafı xidmətlərinin yeni mərkəzdə daha da genişləndirilərək 20 istiqamətə çatdırılması nəzərdə tutulur. Son illərdə ölkəmizdə həyata keçirilən sosial islahatlar dünya səviyyəsində yüksək qiymətləndirilib və müxtəlif beynəlxalq təşkilatlar tərəfindən 300-dən artıq mükafat və sertifikatla təltif olunub. Onların arasında hamı üçün inklüziv və bərabər sosial təminat xidmətləri təşəbbüsünə görə BMT-nin dövlət xidmətləri mükafatı da var. Azərbaycanın birinci xanımı Mehriban Əliyevanın təşəbbüsü ilə yaradılmış dost mərkəzləri sosial xidmətlərin göstərilməsində keyfiyyətcə yeni mərhələnin formalaşmasına səbəb olub. Bu mərkəzlərdə indiyədək vətəndaşlara 164 növ xidmət, ümumilikdə isə 4,6 milyon sosial xidmət göstərilib. Xidmətlərdən məmnunluq səviyyəsi isə təxminən 99% olub. Dost şəbəkəsinin ölkə üzrə genişləndirilməsi istiqamətində işlər davam etdirilir. 2026-2027-ci illərdə Naxçıvan Muxtar Respublikasının bütün rayon mərkəzlərində dost qəbul şöbələrinin yaradılması, 2030-cu ildə isə ölkə üzrə 18 dost mərkəzi və 60 şöbə və məntəqədən ibarət geniş xidmət şəbəkəsinin formalaşdırılması nəzərdə tutulur.